Ermənistanla sülh müqaviləsinin imzalanmasını 2022-ci ilin son gününə qədər gözləyirdik. Hətta bu istiqamətdə konkret addımlar atılırdı Azərbaycan tərəfindən və müxtəlif vasitəçilər də istər öz maraqları üçün, istərsə də həqiqətən sülhün regiona gəlməsi üçün bu istiqamətə öz dəstəklərini nümayiş etdirirdilər. Ancaq sülh müqaviləsi 2022-ci ilin sonuna qədər imzalanmadı. 2023-cü ilin sonuna qədər müqavilələrin imzalanması ehtimalı nə qədər realdır və buna doğru hansı addımlar atıla bilər. Əslində mən də gözləyirdim ki, 22-ci ildə bir sənəd imzalanacaq. Təəssüflər olsun ki, burada iki qlobal oyunçu, Rusiya və Fransa çox mənfi rol oynadı. Rusiya, biz gördük ki, bilavasitə müdaxilə elədi, Vardanyan məsələsi. Vaşinqton sənədi yoxdur. Vaşinqtonun bir tezis şəklində bir sənəd var, amma o sülh sazişi deyil. Bakının təşəbbüsü var, Azərbaycanın təşəbbüsü var, 5 maddədən ibarət. Və faktiki olaraq Rusiya ona qarşı çıxış elədi. Ermənistan, Azərbaycan bir-birinin ərazi bütövlüyünü tanıyır. Bundan sonra əlaqələrdə, yəni münasibətlərdə gücdən imtina eləyir. Delimitasiya məsələləri həll olunur, nəqliyyat məsələləri həll olunur və gələcəkdə də 5-ci maddə ondan ibarət ki, bir-birinə ərazi iddia irəli sürmür. Yəni bunlar beynəlxalq hüquqa əsaslanan yəni prinsiplərdir. Ədalətlidir. Yəni, Azərbaycan heç nə burada icad etmir və Ermənistan tərəfindən ilkin olaraq onlar müsbət qarşılanmışdır. Ondan sonra iş başladı və artıq tarixi bilirik ki, orada Fransa müdaxilə elədi, formatı dəyişdirmək istədi, eyni zamanda Rusiyada. Sonuncu aylar ki olan hadisələr onu göstərir ki, sülh hələ ki çətindir, çətin məsələdir.